Rabbimizden isteyek, öz sülhüyle bizim yüreğimizi ve düşüncelerimizi korusun. Попросим Бога, чтобы Он сохранил наше сердце и наши мысли через свой мир и покой. Nice yazılıp, hamı günah işledik, Allah'ın izzetinden mahrum olur. Как написано, все согрешили и лишены благодати Божьей. Demeli, insanlarda Allah'ın mehabbeti, merhameti, onun hasiyeti görünür. Значит, в людях не видно его любовь, его милость и его благодать. Ona göre de bu yeryüzünde her bir kez, her birimiz itiraf etmeliyiz ki bizim terbiyetimiz günahlıdır. Поэтому каждый из нас, живущий на этой земле, должен признаться, что наша природа греховная. Romalıların 7. surasında olsak, Romalıların 7. surası Послание к Римлянам, 7 глава 22'den 25. ayet kimi yazılıp 22. stiha. Bir yandan daxili varlığım Allah'ın qanunundan zövq alır. Mən başa düşürəm ki, Allahın 22-ci ayədə qanunu yaxşıdır. İba по внутреннему человеку нахожу удовольствие в законе Божьем. То есть я понимаю, что закон Божий хороший. Amma üzvlərimdə başqa bir qanun da görürəm ki, ağlımın təsdiq etdiyi qanunla, yəni Allahın qanunu ilə mübarizə aparır və üzvlərində olan günah qanununa məni əsr edir. Но в членах моих вижу иной закон, противоборствующий закону ума моего, и делающий меня пленником закона греховного, находящимся в членах моих. Necə də yazıq insan, ölümə düçar olan bu bədəndən məni kim xilas edə bilər. Rəbbimiz İsa Məsihin vasitəsilə Allaha şükür olsun. Beləcə mən ağlımla Allahın qanununa, cismani təbiətimlə isə günah qanununa qulluq edirəm. Бедный я человек, кто избавит меня от всего тела смерти? Благодарю Бога моего Иисусом Христом, Господом нашим. Итак, тот же самый я, умом моим служу закону Божию, по плоти закону греха. Demeli, biz başa düşürük ki, Allah'ın qanunu bu müqəddəsdir. Как мы понимаем, закон Божий священный. Amma üzvlərimizdə başqa bir qanun da var, görürük. Но в нашем теле, в наших членах есть еще другой закон, которого мы видим. Həqiqətən ki, bu şeytanın qanunudur. Это является законом сатаны. Bu Allahın qanunu ilə mübarizə aparır. Который противодействует закону Божьему. Əgər biz ağlımızla başa düşürük, bu qanunu icra etmək lazımdır. Если мы умом понимаем, что нужно исполнить этот закон Божий. Amma biz qanunu rəyət edə bilmirik. Но мы не можем его исполнять. Qanunu pozmaq da bu günahdır. Нарушение закона является грехом. Bilirsiniz, baxın 23-cü ayədə necə yazılır. Amma üzvlərimdə başqa bir qanun da görürəm ki, ağlımın təsdiq etdiyi qanunla mübarizə aparır və üzvlərimdə olan günah qanununa məni əsir edir. Но в членах моих вижу иной закон, противоборствующий закону ума моего, и делающий меня пленником закона греховного, находящегося в членах моих. Üzvlərimdə, yəni mənim bədənimdə. То есть в моем теле. Bax,
edir. Necə başa düşürsünüz bu sözü? Pleniyət mənə, это что означает? Делает меня пленником. Как вы понимаете эти слова? Bax, deyək, mən istəyirdim səbirli olam. Amma başladım deyilməyə, birdən hirsləndim. Допустим, я хотел быть терпеливым, но рассердился и начал роптать. Bilirsiniz, mən istəyirəm həmişə bir səviyyədə qalam, başa düşürəm ki, Allahın qanunu rəayət etmək yaxşıdır. Я желаю остаться на одном и том же уровне все время, потому что я понимаю, что это хорошо, когда я исполняю закон Божий. Ама, беле алыныр ки, кам мен севинирам, кам кедерленирам. Но так получается, что я иногда радуюсь, а иногда огорчаюсь. Кам разыям, кам наразы калырам. Я иногда доволен, а иногда недоволен. Итан, эле олур ки, mənim əhval-ruhiyyəm yaxşı olur, sevinirəm. Amma bir iki nəsə baxdım, mənim keyfim bozuldu. İnanda bəbəl ki, mənim xoşu nəstəyəniyə, ya radiyus. İnanda ya smatru na qabota, i mənə tirayət nəstəyəniyə. İndi kədərləndim, heç nə etmək istəmirəm. Ya qədərləyəs, nə qaçı niçəbət dələt. Bilirsiniz, deməli, burada söz gedir ki, əz qardaşlar, mən nə deyil, qulam. Deməli, bax, bu yer üzündə elə bunu başa düşmək lazımdır ki, biz insanlar günahın köləsiyik, öz hisslərimizi, bu şəraiti biz quluyuq. Это означает, я становлюсь рабом. То есть, на этой земле мы являемся рабами своих чувств. И рабами обстоятельства. Bilirsiniz, nə baş verir? Mən can Mahir qardaşı sevirəm, can sevmirəm. Я иногда люблю брата, иногда не люблю. Ca qardaş haqqında yaxşı fikirləşirəm, ca pis fikirləşirəm. Иногда у меня добрые мысли о нём, иногда злые мысли. Düzdür, ola bilər insanlar bu ümumi iclasda, xalq arasında özlərini yaxşı apara bilirlər, səbirli, mülayim danışırlar. Люди могут вести себя очень терпеливыми и говорить очень мягким голосом, хорошо разговаривать среди людей, среди толпы. Amma evdə baxsaq, necə də çobuqdular, narazıdırlar. Но мы видим, как они, какие они грубые дома и недовольны. Və yaxud deyək, bir kimsə onun xətrinə dəyir ki, bu icmada nəsə onun xoşuna gəlmir, o özünü səbirli göstərir, bir mömin kimi mülayim göstərir. Что-то обижает человека в общении или что-то ему не нравится, а он показывает себя очень терпеливым, очень религиозным человеком. Bilirsiniz, amma birdən gəlir, bir ay keçir, bir ilmi, gəlir elə bir an olur, insan nədir? Başlayır özünü, daxilində olanı boşaltmağa, başlayır başqa cür münasibəti qurmağa. Но проходит месяц, год, и приходит время, когда человек показывает, что у него внутри, показывает свой дух недовольства. Bilirsiniz, elə Allahın qarşısında da bu çox pis günahdır ki, insanlar bir-biri ilə insan kimi rəftar etmir. Çoxud münasibətini qurur, vəhşi kimi davranışır. Bax, bu böyük günahdır Allahın qarşısında. И это является большим грехом перед Богом, когда люди обращаются друг с другом не по-человечески. Они грубо обращаются друг с другом и не принимают других людей за человека. Bilirsiniz, bunun hamısını müqəddəs kitab adlandırır, insan günah qanununun əslidir. Biblia называет это быть пленником закона греха. Buna görə bilirsiniz, necə biz burada oxuyuruq, 24-cü ayədə ki, necə də yazıq insana ölümə düşən olan bu bədəndən məni kim xilas edə bilər. Bilirsiniz, öz vəziyyətini görmək və bu vəziyyətdən məni kim xilas edə bilər?
И в 24 стихе написано: «Бедный я человек, кто избавит меня от всего тела смерти». Автор видит свое состояние и думает, а кто же его освободит от этого состояния. Çok vakti öz eğitlerini görmüyor ve günahını itiraf etmiyorlar. Несчастье людей на этой земле часто в том, что они не видят своих недостатков и грехов. Eğer insan da günahını görmüyorsa, demeli onun хиласа ehtiyacı yoktur. А если человек не видит своих грехов, значит он не нуждается в спасении. Beləcə mən ağlımla 25-ci ayədə bilirsiniz. Beləcə mən ağlımla Allahın qanununa, cismani təbiətimlə isə günah qanununa qulluq edirəm. İtaq tot же самый я, умом служу закону Божию, а плотью закону греха. Siz əzizlər, yaxşı olar siz bu ayələri özünüz hansı dildə yaxşı başa düşürsünüzsə evdə oxuyun. Ve yakışıdır ki itiraf edelim, bunu biz özümüzde görelim. Будет хорошо, если вы прочтете эти стихи дома на том языке, которого вы лучше понимаете, и оценить самого себя на основании этого текста. Bilirsiniz, Allah'ın kanununa, ben ağlımla Allah'ın kanununa, cismani tabiatımla ise günah kanununa kulluk ediyorum. Как написано, я умом моим служу закону Божию, а плотью закону греха. Demeli, biz bunu başkalarında çok yaxşı görürük. Мы часто очень хорошо видим это состояние других людей. Kilis deyil, o insan necə də ağıllıdır, necə yaxşı başa düşür, necə Allah'ın sözünü izah edir. Мы говорим о другом человеке, какой же он умный человек, как он хорошо понимает и может объяснять Слово Божие. Necə yaxşı danışdı, zehni inkişaf etmiş adamdır, ziyalıdır. Как он хорошо говорит, он очень разумный человек, очень образованный. Şibirsiz. Ama birden bakırız onun arvadıyla münasibətinə. Но когда мы видим его отношения с женой, veyahut arvadsa əriylə münasibətinə, uşaqdırmı, valideynlə uşaq arasında, baxıb görürük o tamamilə pisdir. Но если это женщина, мы видим ее отношения с мужем, как они, в каком состоянии его отношения с другим людьми, мы видим, что не совсем хорошо эти отношения. И мы удивляемся, как же он хорошо понимал все. Как он был согласен со Словом Божьим и защищал Слово Божье. А теперь он ведет себя совсем иначе. Это мы видим в других людей, но хорошо было бы, если бы мы видели это состояние в себе тоже. Biz ağlımızla Allah'ın kanununa, ama cismani tabiatımızla kimin kanununa başlayıp itaat etmeye? Ağızla başa düşmüyor Allah'ın kanununu. Öyle değil mi? Мы умом служим закону Божьему, а плотью закону сатане. Biz şeytanın kanununa riayet ederiz. Çünkü müqəddəs kitab deyir ki, biz günahın quluyuq. Başqa sözlə, şeytanın quluyuq. Это происходит потому, что мы являемся рабами греха, то есть рабами сатаны, как это говорит Библия. Çünki günaha qalib gəlmək üçün sən gərək kimə qalib gələsən? Şeytana qalib gələsən. Чтобы победить грех, мы должны побеждать сатану. Buna görə Zəbur suralarında necə yazılıb? 50-ci Zəbur surasında 7-ci ayədə bizim günahlı təbiətimiz barədə burada qeyd edir. 57 Azərbaycan dilində Azərbaycan dilində bəli 51-ci Zəbur surasıdır. 51-ci Zəbur surası 5-ci ayə. 5. Azərbaycan dilində 5-ci ayə.
Мен доğulandan бәрі күнахчарам. Кілесіз, доğulandan бүйін елім бар, неце дейір? Ушак доğulду, апар оны башка бір ерде тәрбиелендір, бөйіт, о, яхшы, мүкәддәс бөйгенче. 50-й псалом и 7-й стих. Вот я в беззаконии зачат. Сегодня наука говорит, если возьмешь ребенка новорожденного и воспитываешь в хороших обстоятельствах, он растет хорошим, святым человеком. Он у чунахлы ерден чанарда бөйтмек лазымды. Ребенка нужно воспитывать в другом месте, подальше от этого греховного места. Мүгәддәс китап дейді ки, мен доğulandan бәрі кунахчарам, ана бәхтіндән белә тәхсилчарам. Демәлі, анам мені кунахта доğul. Библия говорит, что вот я в беззаконии зачат, и во грехе родила меня мать моя. То есть я родился в грехе. Buna görə biz bir mövzumuzda nə üçün qeyd etdik ki, insanlara lazımdır yenidən doğulmaq, ruhdan doğulmaq. Почему же мы отметили об этом в нашем предыдущем беседе, что человеку нужно родиться свыше, заново? Çünki ruhdan doğulan ruhdur, bədəndən doğulan bədəndir. Потому что кто рождается от духа, является духом, а кто рождается от плоти, является плотью. Bak, elə buna görə də fikir verirsiniz, biz bugün etiraf edirik ki, ibadət edirik, Allaha ehtiyacımız var. Bizim təbiətimiz günahlıdır. Bu yer üzündə hər bir insanın təbiəti, doğulan insanın təbiəti vəsvəsindən, millətindən, rəngindən, savadından, kimsəliyindən asılı olmayaraq, hər bir insanın təbiəti günahlıdır. Сегодня мы признаем, что мы поклоняемся Богу, потому что нуждаемся в Нем, потому что мы грешники, и независимо от своего национальности, от религии, от места рождения, все люди греховные и нуждаются в Божьей благодати. Теперь, buna görə elə romanlarda, biz elə həmin 7-ci fəsildə oxuyaq, 17-18-ci ayədə ki, 17-18 Elə isə artıq mən deyil daxilində yaşayan günah bu işi görür. Bilirəm ki, daxilində yəni cismani təbiətində yaxşı bir şey yaşamır. Çünki yaxşı şey etmək istəyi məndə var, amma onu yerinə yetirməyə Кадим Дейлем. Демали, мен буна Кадим Дейлем. Седьмая глава послания к Римлянам, 17 и 18 стихи. А потому уже не я делаю то, но живущий во мне грех. Ибо знаю, что не живет во мне, то есть плоти моей доброе, потому что желание добра есть во мне, но чтобы сделать оно, того не нахожу. Necə 23-cü ayədə yenə oxuyaq ki, amma üzvlərində başqa bir qanun da görürəm ki, ağlımın təsdiq etdiyi qanunla mübarizə aparır. Üzvlərində olan günah qanununa məni əsr edir. Но в членах моих вижу иной закон, противоборствующий закону ума моего и делающий меня пленником закона духовного, находящегося в членах моих. Üzlərində olan günah qanunu, əzərəz qədər, demək, mən istəyirəm ki, hər bir insanın bədənində şeytanın təsiri var, şeytan yaşayır, daha doğrusu qızır. То есть закон, который в членах моих, это означает, сатана действует на всякого человека, живет в его плоти. Если мы поймем эту истину, поймем греховную природу людей, тогда мы не будем их осуждать. Kimisi çox vaxtı bizə hasan da olar bunu başa düşmək.
Нам будет легко их понимать тогда. Çünkü bəzən biz görürük, özü də mömin insan, istər laf olsun xidmətçi, danışdı bir söz, biz dedik, yaxşı insandır, ruhani adamdır, amma eyni zamanda da baxdı, nəsə hilə işlətdi, nəsə afrislik var, nə vaxtsa yalan danışır. То есть это мы поймем, когда мы увидим религиозного человека, который очень хорошо говорит, объясняет Слово Божие, но иногда мы видим, как он обманывает людей, как он может просто сказать ложь. Может вести себя очень лицемерным, тебе скажут одно, другому скажут другое. Biz də başlayırıq deyinməyə, belə mömin insan olarmı? Bax, necə yüzlüdür, necə yaltaqdır, necə ibadət evinin üzvüsüdür, belə olarmı? Если не знаем эту истину, мы сразу начинаем падать духом, смотря на этого человека. Как же этот человек такой религиозный мог так обращаться с людьми, так вести себя? Buna görə Yeşiyə Peyğəmbər yazır ki, insan özü öz başına heç nə edə bilməz. Поэтому пророк Исаия говорит, что человек сам по себе не может ничего делать. Bilirsiniz, özü hansı vəziyyətdədir? Yeşiyənin 49-cu surası, Yeşiyənin 49-24. 49-cu stih İsaiyə 49 глава, 24 стих. 49-24 аятә язылып, чибесез, мәгәр güclünün əlindən qənimət alına bilərmi? Zorrakının əlindən əsirlər qurtula bilərmi? Может ли быть отнята у сильного добыча, и могут ли быть отняты у победителя взятые в плен? Чибесиз, мэгэ гючлюнюн элинден. Гючлю кимди бурада? Может ли быть отнята у сильного, а кто же является этим сильным? Гючлю бу шейтанды. Это сатана. Гючлюнюн элинден гэнимэт, яны онун курбаны. Может ли быть отнята у сильного добыча, то есть курбаны, жертва? Курбан кимди? А кто является этой добычей? Курбан бизик. Güclü şeytan, курбан бизик. Сильный является сатана, а добычей его являемся мы. Зорракının elinden əsirlər qurtula bilərmi? Могут ли быть отняты у победителя, взятые в плен? Зорраки кимди? Кто является победителем? Шейтан. Опять сатана. Бас эссир кимди? Кто эти плены? Yine biz insanlar. Опять мы люди. İndi fikirlisiniz, belə əsir vəziyyətində insan özü özünü xilas edə bilir. И являясь пленом сатаны, человек не может сам себя спасти. Bax, belə də ruhlu münasibətdə, əzizlərim, insan paxıllıqdan, nifrətdən, təkəbbürlükdən, lovğalıqdan özünü azad edə bilməz. И когда человек в таком состоянии рабства, он не может освободить себя, избавить себя от злости, от зависти, от гордости. Kibirsiz, oğruluqdan, zinadan, özündən çıxmaqdırmı? Kibirsiz, ikiyüzlü olmaqdırmı? Он не может избавиться от воровства, от прибодеяния, сердитости или лицемерия. Xəsizlikdirmi, hiylədirmi, hakimiyyəti sevməkdirmi? Или же обман, или жажда власти. Человек сам по себе не может освободиться от этого. Это гейбет кырмақты. Даже сплетни тоже является состоянием плененного человека.
Kimisiniz? Bunun hamısı şeytanın təsiridir. Это все происходит под воздействием сатаны. Buna göre ne yazılır ki, artık mən deyil, məndə olan günah bunu edir. Поэтому, как написано, не я, но грех вам не делает это. İndi siz təsəvvür edin, insanlar belə vəziyyətdə yaşayırsa, baxın, günahın əsridirsə necə ola bilər? Если человек живет в таком состоянии, является пленом греха, как же произойдет? Kimisiniz? Ola bilər, arvad ibadet evinin üzvləridir, ciddi inanandırlar. Может быть, семья, муж, жена являются членом церкви и серьезными верующими. Kimisinizdən bax tanış oldular, bir-birini sevdilər, bir-biriyle yaxşı hörmətlə danışırdılar. Когда мы познакомились, полюбили друг друга и мы говорили с друг другом очень с уважением. Kimisiniz? Bax, belə bir kəvvəl Petr'də səməsiylə münasibətini qurdu. Hətta vəd də verdi ki, mən sənin yolunda zindana da gedərəm, ölümə də gedərəm. И у Петра тоже были хорошие отношения с Иисусом. Он даже обещал, что он может идти в смерть за Иисуса Христа или же в тюрьму. Как вы думаете, он правильно говорит или он обманывал? От сердца ли он это говорил Иисусу или просто? Ürəkdən deyil, belə deyil. Конечно же, это говорилось искренне. Deməli, insanlar da ürəkdən bir-birinə vəd verə bilər, sevə bilər, yaxşı ola bilər. Amma günah yerindən nə edə bilər? İnsanın həyatında baş qaldıra bilər. Люди могут дать искренние обещания друг другу, любить друг друга и обещать что-то делать, но когда грех в нем поднимается, опять человек совершает иное. Kimisiniz? Belə də insan həyatını körləyə bilər. И грех разрушает жизнь человека. Buna görə olur ki, əziz qardaşlar, çox vaxt biz daxilən bilirik ki, bizdə səhv var, günahımız var, biz daxilən bilirik. Amma bəzən üzdən başqa cür danışır, özümüzü başqa cür aparır. Поэтому часто понимаем, что внутри у нас есть проблема, какие-то недостатки, зная это и понимая, мы все равно ведем себя иначе и говорим иначе. Это является тем грехом, когда мы отказываемся от Иисуса Христа. Mən eləcə hirsləndim. Bu şeytanın təsiridir, yoxsa onun təsiri deyil. Hirsləndim, deyindim. Necə fikirlərsiniz? Mən isə Məsihi inkar edirəm. Просто рассердился и начал роптать. Это воздействие сатаны или нет? Я отказываюсь от Иисуса или нет? Və yaxud mən eləcə paxıllıq etdim. Necə? İsə Məsihi inkar edirəm. Или же я просто завидую. Тогда я отказываюсь от Иисуса или нет. Və yaxud mən eləcə bir bacını, ya qardaşı sənin qarşında onun adını ləkələdim. Kimisiniz, ya deyil, hansısa bir xidmətçini sənin qarşında onun nüfuzunu aşağı salmaq istəyirəm. İstəyirəm onun nüfuzu məndən üstün olmasın. Deyil, mən isə məsələyə qarşı dururam, yoxsa durmuram. Или же я представляю какого-то брата или сестру в нехорошем свете и хочу как-то унижать его перед другими. Тогда отрицаю ли я Иисуса Христа или нет? Kimisiniz? Buna görə də, əziz qardaşlar, günaha qalib gəlmək üçün gəlib biz şeytanın özünə qalib gəlmək. Поэтому, чтобы победить грех, мы должны победить самого сатану. İnsan öz verdiyi vədə görə biz oxuduq ki, öz qüvvəsi ilə günahın əsarətindən özü azad ola bilir. Человек сам своими силами не может избавиться от пленства греха. Buna görə də günah o şeytanın təsiridir
bize təsir edir və yaxud bizim vasitəmizlə bir başqasına təsir edir. Грех – это воздействие сатаны или же на нас, или же воздействие его на другого человека через нас. Эфеслярин 2-ci surasında 1-dən 3-cü ayet kimi oxusaq, Эфеслярин... 2-я глава Эфесянам с 1-го стиха. 2-ci, Эфеслярдә 2-ci фәсил 1-dən 3-cü ayet kimi yazılıb, siz bir zamanlar təhsilləriniz və günahlarınız üzündən ölü idiniz. Siz bu dünyanın gedişinə və havada olan hakimiyyəti, yəni indi Allaha itayətsiz insanlarda fəaliyyət göstərən ruhun hökmdarına uyaraq, bu günahları içində həyat sürdünüz. Hamınız bir zamanlar həmin insanlar arasında cismin və əqlin istəklərini yerinə yetirərək cismani təbiətinizin ehtiraslarına görə həyat sürürdük. Beləliklə, təbiətcə digər insanlar kimi Allahın qəzəbinə düşər idik. И вас мертвых по преступлениям и грехам вашим, которых вы некогда жили по обычаю мира сего, по воле князя, господствующего в воздухе, духа действующего на них самопротивлением, между которыми и мы все жили некогда по нашим плотским похотям, исполняя желания плоти и помыслов, и были по природе чадами гнева, как и прочие. Бог, богатой милостью, по своей великой любви, которую возлюбил нас, и нас, мертвых по преступлениям, оживотворился Христом, благодатью вы спасены. Siz, yani biz, ibadet evinin indiki üzvləri, bir zamanlar təhsilləriniz və günahlarınız yüzündən ölü idiniz. Вы, да, то есть мы, члены церкви, были мертвы по преступлениям и грехам вашим, нашим некогда. Kibirsiz, 2-ci ayda yazır ki, bu dünyanın gedişinə və havada olan hakimiyyəti, yəni indi Allaha itayətsiz insanlarda fəaliyyət göstərən ruhun hökmdarına uyaraq, günahların içində həyat sürürdünüz. 2-ci ayda. Воздухе, духа, которым действующего ныне сына в противлении. Теперь сейчас окуюрук хавада олан хакимиятин, хэм дэ итаятсиз инсанларда фаалиет гёстерен рухун хөкүмдарына уяр. Демэли шейтан хэм атмосферді, хэм хавия тәсир едир, хэм дэ кимэ итаятсиз олан инсанлар. По обычаю, по воле князя, господствующего в воздухе, духа действующего, но не сына противления. То есть сатана и в воздухе действует на всю атмосферу, окружающую нас, и он воздействует на людей, которые противляются. Теперь итаятсиз олан инсанлар, яни Аллахын истедиğini yerine yetirmek istemeyen insanlар. Аллахом разлашмеян инсанлар. Сонопротивление – это те люди, которые отказываются исполнять волю Бога, то есть не соглашаются с Его волей. Кибирсиз, рядом олмеян, мюгаддас рухун тәсири алтында олмеян инсанлар. Люди, которые не живут Господом и не являются под воздействием Духа Святого. Бах, эле, она кюре дэ, чок вачив ки, бугюн, биз, bunda, əz qardaş bacılar, diqqətli olaq, İsa Məsihin sülhü bizim ürəyimizi, düşüncəmizi qoruyurmu? Поэтому мы должны быть внимательны в этом вопросе. Охраняет ли мир Иисуса Христа наши мысли и наше сердце? Müqəddəs ruh təsir edəcək bizim ürəyimiz ona açılırmı?
И открывается ли наше сердце воздействию Духа Святого? Конечно же, мы, как говорили, мы разумом все это понимаем. İnsanın savadı olabilir, zihni inkişaf etmiş, kabiliyetli, ama nedir? Eyni zamanda yüreğinin kapısını Allah'ın ruhuna bağlayabilir. Человек может быть очень образованным, очень разумным, способным, но одновременно он может закрывать свое сердце для воздействия Духа Божьего. Buna göre itaatsiz insanlar ne vakit müqəddəs ruh oyandır, nəsə insan etməlidir, onu çox vaxt yerinə yetirmir. Поэтому непослушные люди, когда Дух Святой их побуждает исполнять волю Божию, они отказываются от этого. Kimisiz, çox vaxtı biz sayırıq ki, insan sərxoşdur, içir, oğurluq edir, söyür, belə insanlar günahkardır. Часто мы считаем греховными людьми только тех, которые пьют, или же воруют, или делают какие-то нехорошие дела. Kimisiz, elbette ki, bunlar günahdır, ama unutmayın, bu da günahdır, ne için mən etməliydim, etmirəm. Конечно, это все грех, но есть еще грех, когда я должен был делать что-то, но не сделал. Kimisiz 25-ci maddanın 25-ci fəslində necə yazılıb ki, İsa Məsih gələndə insanların birini sağına, digərini soluna topluyor. 25-ci glavə Evangeliya Matfeyin как описывает Иисус, что когда он придёт, он разделит людей на две группы и соберёт их по правой и по левой стороне. Kimisiz onların günahları var idi. Ona görə yox ki, onlar sərxoş idilər, onlar zinakarlıq və yaxud oğurluq etmişdilər. Они считались греховными не потому, что они были пьющими, или же прелюбодействовали, или же воровали. Amma burada fikirsiniz, başqa cür bizə açılış var. Mən ac idim, nədir? Mənə çörək vermədim. Çılpaq idim, geyindirmədiniz. Бог открывает, дает нам другое откровение здесь, что я был голоден, а вы мне не дали хлеба, или же я был не одетым, а вы мне не дали одежду. Kimisiz, deməli, insan yaxşılıq edə bilərsə, yaxşılıq etmirsə, elə bunun özü günahdır. Если у человека есть возможность сделать добро, но он этого не делает, это тоже является грехом. Kimisiz, biz dedik, günahlı təbiyyətimizdir, biz günahdan doğulmuşuq. Amma Allah bizi yaxşılıq üçün yaradır. Мы, как мы отметили, у нас греховная природа, и мы рождены от греха, но Бог нас создал для добрых дел. Efeslərin 2-ci surasında 10-cu ayədə yazılıb, çünki biz Allahın yaratdığı əsərlərik. Əvvəlcədən hazırladığı yaxşı əməllərinə görə həyat sürmək üçün Məsih İsa'da yaradıldı. İbə mı Evo tvariniyə, sozdanı va Xristi İsusi, na dobri dila, katori Bog pritnaznaçil nam ispolnyat. Əgər doğrudan dərs qarışlar, sizin həyatınızda toyuq varsa, siz ondan yumurta gözləyirsiniz. Если вы держите во дворе курицу, вы ожидаете, что она даст вам яйцо. İnək varsa gözləyirsiniz, süd versin. Если есть корова, вы ожидаете молоко. Ağaçdırsa barını verməlidir, elə deyilmi? Или же плода от дерева. Или же, если в огороде у вас растения, ждете плода от нее. Bilirsiniz, bax, buna görə də Allah insanı yaradıbdır. Müqəddəs kitab bu haqda bizi yönəldir və oyandır ki, bizimkilər də yaxşılıq etməyi, yəni Allahın xalqı, yaxşılıq etməyi öyrənsin. Дальше Бог создал человека и ждёт от него плода. И Библия побуждает нас делать добрые дела. Deməli, insanın faydalı həyatı olmalı. O, Allah və insan üçün faydalı olmalıdır. То есть человек должен приносить пользу для Бога и для других людей. Bax, buna görə bizim yaxşı əməlimiz demək olar ki, bu
başkasına nümunədir. Наши добрые дела являются примером для других людей. Если siz unutmayın, Peygamberin burada yazır, təhsildən daşmaq olmur. Как и дух пророчества тоже это подтверждает, что человек не может избежать воздействия. Çünkü təsir var. İnsan başkasına digərinə təsir edir. Bu da odur ki, digərinə nümunə olur. Есть влияние, которое мы часто оказываем на других людей. Bir də unutmayın ki, insan məsuliyyət daşıyır. Если это доброе влияние, человек берет от нас пример, и мы несем ответственность за это. Bilirsiniz, buna görə biz müqəddəs ruhun təsirində olanda, müqəddəs ruh bizi idarə edəndə, get-gedə biz İsa Məsihə oxşayırıq. Являемся под воздействием Духа Святого, и Он руководит нами, со временем мы становимся подобными Иисусу Христу. Ama itaatsiz olanda unutmayın ki biz mütləq məsuliyyət taşıyırıq. Если мы не подчиняемся воле Божьей, тогда мы несем ответственность за это тоже. Bilirsiniz, insanların dediği söz və yaxud hansısa bir gördüyü iş Slava людей и дела поступки Bilirsiniz, bu digərinə təsir edir Всегда влияет на других Olurmu ki, başqası dediyi sözü bəzən biz də deyirik Бывает и так, что мы повторяем то, что говорят другие люди Olurmu, başqası gördüyü işi biz də görürük Или же мы повторяем их дела Bilirsiniz, bizə təsir var Вот кто-то бизнес нимунә oldu. Потому что они влияют на нас, или они становятся примером для нас. Buna görə də həvari Paul deyir ki, heç kim özü üçün yaşamır. Поэтому апостол Павел говорит, что никто не живет только сам для себя. Biz buna görə də başqasına bizim etdiyimiz iş bu gizli olsa da Через инсан мәсулиеттан қаша бейміз. Бар мәсулиет. Поэтому влияние, которое мы оказываем на других людей, даже этого не видно на лице, но мы несем ответственность за это. Buna görə Allah'ın qarşısında ən böyük günahlardan biri də budur. Bilirsiniz, insan əgər günahı genişləndirirsə, elə bir sözü deyək ki, yayır, elə bir sözü işlədir, bu başqasının da şuurunu çoğuluyorsa, belə insanların demək olar cəzası, Peyğəmbərlik ruhu yazır ki, Allah qarşısında çox çətindir. И дух пророчества открывает одну один очень страшный грех, когда человек вводит в заблуждение других людей своими словами и своими поступками. Bilirsiniz, buna görə İnsanın biz dedik ki, etdiyi hərəkət başqasına davranışı təsirdir. Buna görə də müqəddəs kitab bizə bugün necə açır? İmanlı insanların əməlləri xeyrxah, yaxşı olmaqdır. Как мы уже отметили, наши дела, наши слова влияют на других людей, поэтому Библия советует всем верующим делать добрые дела. Bilirsiniz, bak elə buna görə də biz görürük İsa Məsih gələndə iki sinif insan olur biri solunda, digəri isə sağında. Поэтому, когда Иисус приходит, Он разделяет людей на две группы. Одни с правой стороны, а другие с левой стороны. Buna görə, bilirsiniz, biz oxuduq ki, insan ağırla başa düşə bilər. Как мы уже читали, прочли, человек может все понимать своим разумом. Ama günahlı təbiəti ilə bilirsiniz, öz üstündə olduğu günah qanunu, yəni var şeytanın öz qanunu insanı əsir tutur. Biz günah edə bilərik. Ağlımızla başa düşürüksə, amma günahlı təbiətimizlə nədir? Biz başa düşdüyümüzə zid hərəkət edə bilərik. Но человек может согрешить своей греховной природой, той природой, которая является рабом сатаны, рабом греха.
То есть мы понимаем своим умом, но грешим своими членами, в которых действует грех. Ona görə günahdan azadlığın əsas yolu budur, əziz qardaş bacılar. Nə vaxt insan günahını etiraf edir və qərar qəbul edir, yaşasın Allahın iradəsinə görə. Главный путь избавления от греха – это когда человек понимает свой грех и раскаивается в этом, и признает свой грех перед Богом и желает освободиться от него. Әлбәттә ки, Аллаһның ирадәсенә күрә яшамак өчен инсан кирәк илк әвәл Аллаһның ирадәсенә башы төшсен. И человек принимает решение жить по воле Божьей, но когда, чтобы жить по воле Божьей, он сперва должен понимать волю Божью. Ona görə də həmişə dua etmək lazımdır, həmişə müqəddəs kitabı oxumaq lazımdır. Поэтому человек должен часто молиться и изучать Священное Писание. Bilirsiniz, dua edib Allahdan istəməlidir. И он должен просить у Бога через молитву. Видите, hayatının her bir anında insan için vacibdir, Allah ne istiyor? Каждый миг своей жизни для человека важно знать, что же Бог хочет от него. Ona görə, əziz qardaşlar, müqəddəs kitabda yazılıb ki, biz gərək günahımızı etiraf edək. Библия говорит, мы должны признать свой грех. Və günahı atar. И освободиться от него. Gələk İsa Məsihin yanına. И прийти к Иисусу. İsa Məsihin məhəbbətinə, Allahın məhəbbətinə bizdə şübhə olmamalı. Peyğəmbərlik bu yazır, biz şübhə etməməliyik. Мы не должны сомневаться в любви Иисуса Христа. Biz dua etməliyik. Var sənin vədin, mənə yeni ruh, yeni ürək. Должна молиться через его обетование, что ты обещал дать мне новое сердце и нового духа. Я желаю остаться с Иисусом Христом навсегда. Если в 1 Коринфянам 1 сурасында 30-cu аят, 1-ci... 1 Коринфянам 1:30. Yazılıb, amma siz Allahın sayəsində Məsih İsa'dasınız. Bilirsiniz əsas mətni. Allahın sayəsində Məsih İsa'dasınız. O bizim üçün ilahi müdriklik, salihlik, müqəddəslik və satın alınma oldu. От него и вы во Христе Иисусе, который сделался для нас премудростью от Бога, праведностью и освящением и искуплением. Кивесис, buna görə bizim həyatımızda əzərbaycanlılar vacibdir Allah'a yaxınlaşdıq, o yaxın münasibəti gün ərzində saxlamaq. И поэтому для нас важно приближение к Богу, и когда мы приближаемся к Нему, мы должны сохранять это приближение в течение всего дня. Necə yazılıb, bir oğul doğacaq, adını İsa qoyacaqsan, öz xalqını günahlarından xilas edəcək. И как написано, родится от тебя сын, которого назовешь Иисусом, и он освободит, избавит своего народа от греха. Кимесис, öz халгыны. Он освободит своего народа. Buna görə müqəddəs kitab Allahın халгына deyir ki, siz İsa Məsihdəsiniz. Поэтому Библия говорит народу Божьему, что вы во Христе Иисусе. Кимесис, artıq sizdə müqəddəs ruh yaşayır. И вас живет Дух Святой. Buna görə bir ayəni də sizinlə oxuyaq. Romalıların 12-ci surasında 2-ci ayədə Rimlinam 19-ci qlava, yəni 12-ci qlava 2-ci stih.
bu dövrə uyğunlaşmayın. Əksinə, düşüncənizin təzələnməsi ilə dəyişin ki, Allahın yaxşı, razı salan və kamil iradəsini ayırt edəsiniz. Но не сообразуйтесь с веком сим, но преобразуйтесь обновлением ума вашего, чтобы вам познавать, что есть воля Божья, благая, угодная и совершенная. Artıq, əziz bacılar, biz qeyd etdik ki, heç bir insan Allahın iradəsini yerinə yetirmədən xilas ola bilməz. Как мы отметили, никакой человек не может спастись, если он не исполняет волю Божию. Əgər biz dili Allahın iradəsini yerinə yetirək, gələk biz başa düşək onun iradəsini. Если мы желаем исполнять волю Божию, сперва мы должны знать его волю. Сибирсиз, biz çünkü o kadar bu dünyavi bəzən işlərə cəlb edilmişik və yaxud günahlı təbiətimiz çox insanı bizdə var fikirlər, başa düşmə. Buna görə çox vaxtı biz çaşbaş qalırıq, çox vaxtı biz büdrəyik. Потому что мы очень часто привлечены к мирским делам, и у нас греховная природа, и греховные дела часто привлекают нас, поэтому часто мы запутываемся понимать волю Божью. Поэтому написано, не сообразуйтесь с веком сим. Bax, ətrafda olan söz, şərait bizə çox vaxtı təsir edir, bizim şuurumuza təsir edir. Как вы думаете, влияет ли на нас слова, которые мы слышим, или же обстоятельства, которые мы видим, влияет ли оно на нас? Hətta biz müqəddəs kitabda başa düşdük, elə deyilmi? Dərk etdik, dedik, bu Allahın iradəsidir. Даже если мы поняли по Библии, что является волей Божьей. İndi deyin, ətrafdakı kimsənin əhval-ruhiyyəsi, sözü bizim şuurumuza, bizim başa düşməmizə təsir edirmi? Но всё равно, влияет ли на нас, на наше настроение, слова других людей или же то, что они понимают и говорят. Bizim qərarımıza, planımıza влияет ли это на наше решение или на наши планы? Bilirsiniz. Elə bax, bunu yadda saxlamaq lazımdır ki, gərək biz qoymayaq, bu ətrafdakı atmosfer təsir etsin bizim şuurumuza, bizim başa düşməmizə. Поэтому главное для нас, чтобы мы не разрешали окружающей нашей среде влиять на наш разум и на наше понимание. Elə buna görə də yazıb, bu dövrə uyğunlaşmayın. Поэтому написано, не сообразуйтесь с веком сим. Bu dünya ilə birləşməyin. Не надо объединяться с этим миром. Fikirləşsiniz, özünüzü, şuurunuzu dünyavi insanların təsirinə verməyin. Не попадайте под влиянием мирских людей. Kimisiz, onların doğrudan da öz prinsipləri var, öz qərarları, izahı, müdrikliyi, çox-çox nəsə onların var. Bunun hamısı da, əz qardaş bacılar, Allahın iradəsinə zidd olur. У мирских людей есть своё понимание, своя мудрость и свои принципы, и это часто противоречит воле Божьей. Kimisiz, buna görə çox vaxtı biz də düşürük. Onun təsiri altına bizdə də eyni cür düşünüş tərzi olur. Necə ki, dünyavi insanlar bax, necə danışır, necə davranır, necə özlərini müdafiə edir, həmin eyni cür düşünüş tərzi də bizdə olur. Когда мы попадаем под влияние этого, мы начинаем думать и поступать, как это делают в мире люди. Buna görə də bilirsiniz, əziz qardaşlarım, mən bir də oxuyuram bu axırıncı ayəni ki, bu dövrə uyğunlaşmayın, əksinə düşüncənizin
təzələnməsi ilə dəyişin ki, Allahın yaxşı, razı salan və kamil iradəsini ayırt edəsin. И не сообразуйтесь грехом всем, но преобразуйтесь обновлением ума вашего, чтобы вам познавать, что есть воля Божья, благая, угодная и совершенная. Как Библия нас учит, что верующие люди являются во Христе, поэтому их выбором должен быть Иисус Христос. Если мы выбрали Иисуса Христа, мы должны остаться с Ним. Biz onunla birlikdə qalırıq, biz İsa Məsihlə birlikdə fikirləşirik. Когда мы остаемся с Христом, мы думаем вместе с Ним. Artıq o həyatımızın ayrılmaz bir hissəsi olur. Biz gəldik İsa Məsihin yanına. И он становится неотделяемой частью нашей жизни. Ona görə də biz günah edirik. Nə üçün? Şeytan ilk əvvəl bizi İsa Məsihdən alır. Когда же мы грешим, когда сатана разделяет нас с Христом? Amma nə vaxt ki gəldik İsa Məsihdə qaldıq, necə yazılır ki, sizin bədəniniz müqəddəs ruhun məbədidir. Когда мы остаемся во Христе, как написано в Библии, что ваше тело является храмом Духа. Siz özünüzə məxsus deyilsiniz. Siz baha qiymətə alınmışsınız. Вы не принадлежите сами себе, вы искуплены дорогой ценой. İndi necə fikirləşsiniz? Biz əgər İsa Məsihlə birləşdiksə, müqəddəs ruh bizdədirsə, indi deyin, bizim iradəmizi müqəddəs ruh məcbur edirmi? Если мы объединены со Христом, и Дух Святой живет в нас, заставляет ли Он нас думать, как Он хочет, или нет? Бог нас не создал роботами, чтобы мы принужденно исполняли то, что Он хочет. Он создал нас свободными людьми. Это по ней же мысль ведет, что сегодня мы с дуняя билешмир, гайтмир. Поэтому он нам советует, чтобы мы не соединились с миром, не вернулись в мир. Если ялнас в чьи-то не баштеешь, если сами сидя не сидя, артур. Bizim iradəmiz Peyğəmbərin ruhu yazır, İsa Məsih iradəsi ilə birləşir. Дух пророчества пишет, что если мы соединяемся, объединяемся с Христом, тогда наша воля тоже объединяется с Его волей. Bilirsiniz, artıq İsa Məsih məndə qalır. Necə Paul dedi, artıq mən yox, məndə Məsih yaşayır. İsus Hristos остается в нас, как апостол Павел говорит, что не я живу больше, а Иисус Христос живет во мне. То есть я один, един с Христом. Пейгамбери говорит, что бизим арзуларымыз эйниди. Дух пророчества говорит, что наши пожелания становятся одинаковыми, bizim, Христовыми. Bizim irademiz eynidir. И наша воля тоже становится одинаковой. İndi mən günah etmək istəmirəm. И мы больше не желаем грешить. Nə üçün mən günah etmək istəmirəm? Почему же мы не желаем грешить? Tək mən mi günah etmək istəmirəm? Только я не желаю этого. Məndə olan İsa Məsih günah etmək istəmir. Bilirsiniz, mən də onunla birlikdə günah etmək istəmirəm. İsus Kristos, который живет во мне, не желает грешить. Поэтому вместе с ним я тоже этого не желаю.
Bizim irademiz bir olur. Поэтому мы вместе живем, вместе трудимся и вместе выбираем. Наша воля едина. İndi başa düşdünüzmü ki, insan qərar qəbul etməsə ki, Allahın iradəsinə görə yaşamasın, o heç vaxt günahdan azad ola bilməz. Понимаете, если человек не принимает это решение жить по воле Божьей, он никогда не освободится от греха. Buna görə əzərək bacılar, əgər mən İsa Məsih ilə birləşirəmsə, onun sülhü mənim ürəyimi, düşüncələrimi qoruyur, bizim iradəmiz bir olur. Если я объединяюсь со Христом, его мир сохраняет мой разум, мое сердце, и у нас одинаковая воля. Hatta biz öz mənliyimiz haqqında unuturuq. И даже мы забываем о своем я. Şimdi, artık İsa Məsih bizim ürəyimizdə yaşayır. İsus живет в нашем сердце. Onun məhəbbəti bizim ürəyimizi bürüyür. Biz Allahın məhəbbəti ilə doluruq. Его любовь наполняет наше сердце. Biz Allahın qanununa rəiyyət edirik. И мы исполняем его закон. Аминь. Аминь. Давайте помолим. Göylərdə olan müqəddəs Allah, sənə minnətdarıq ki, bugün hər birimiz üçün sənin gözəl vədin var. Отец наш, любящий в небеса, мы благодарим тебе, что для каждого из нас тебе есть очень хорошее обетование. Сен öz халдына yeni ruh, yeni ürək verirsin. Ты обещаешь дать своему народу новое сердце и нового духа. Buna görə də müqəddəs Allah, biz bu müqəddəs günü istəyirik. O sənin yalnız müqəddəs ruhun bizim qəlbimizdə qalsın. В этот святой день мы просим, чтобы только Твой Святой Дух жил в нас, остался в нашем сердце. Çünkü biz İsa Məsihdə müqəddəs ruhun qüvvəsi ilə günaha qalib gələ bilərik. Потому что только через силу Духа Святого во Христе Иисусе мы можем побеждать грех. Əgər necə yazılıb düşmən axar çay kimi hücum etsə də sənin nəfəsin, sənin yelin onu qovar. Как написано, если враг нападет на тебя, как бурная река, твое дыхание задушит его. Buna görə, ay Allahım, qoy bizdə sənin müqəddəs ruhun hər cür natəmizliyi bizdən qovsun. Пусть Дух Твой Святой освободит нас от всякой нечистоты. Çünki şeytan həmişə sənin xalqına hücum edir, həmişə bizi günaha salmaq istəyir. Потому что сатана всегда нападает на твоего народа и всегда хочет ввести нас в заблуждение. Buna görə qoy biz də həvari Paul kimi deyə bilər ki, mən hər gün ölürəm. Поэтому помоги нам, чтобы мы тоже могли сказать, как это говорит апостол Павел. Я умираю каждый день. Artıq mən yox, məndə Məsih yaşayır. Больше не я живу, но живет во мне Иисус Христос. Göylərdə olan Allah, bu gün bu xeyir duanı hər birimizə ver. Biz həmişə İsa Məsihlə birlikdə qalaq. Отец наш Небесный, благослови каждого из нас, чтобы мы всегда оставались с Иисусом Христом. İsa Məsihlə birlikdə düşünək, birlikdə istəyək. Чтобы мы размышляли вместе с Ним и желали вместе с Ним. İsa Məsihlə birlikdə baxaq. Чтобы мы всегда смотрели Его взглядами. Qoy biz səndən günbəgün ayrılmaz olaq. Чтобы мы становились неразделимыми от Тебя. Sənin müqəddəs ruhun bizi təqdis etsin və biz hamımız əbədi həyat üçün
чтобы Дух Твой Святой осветил нас, и мы стали готовыми для Твоей вечной жизни. И именем Иисуса Христа мы просим, Ты прости каждого из нас. И обрати наше внимание на Твою благодать и славу. Пусть сана бедуара шишёрнет олсун. Да будет тебе вечная слава и честь. Ата ого мгаддасу Аллах. Бог Отец, Сын и Дух Святой. Аминь. Аминь.